qədim tarixi abidələr, zəngin təbiəti, müasir inkişafı ilə turistlərin diqqətinə səbəb olan rayonlardan biri də Culfa rayonudur. Burada Əlincədağ, Xanəgah abidə kompleksi, qədim körpülər qonaqların səfər etdiyi başlıca ünvanlardır. Həmçinin rayonun ucqar dağ kəndləri Bay Əhməd, Ləkətağ, Ərəfsə isə təbiət həvəskarlarının sevdiyi yerlərdəndir. Ləkətağ kəndində qonaqlar üçün istifadəyə verilən kirayə evlər isə bu səfəri daha da yadda qalan edir. Culfa rayonu Ləkətağ kənd sakini Hacıyev Niyamalı Rəşidoğlu. Mənim turizmlə məşğul olmağımın əsas səbəblərindən biri Azərbaycanın digər rayonlarına getmişdim. İsmailı, Quba rayonlarında olmuşdum. Həmki rayonlarda gördüm ki, əhalinin bu turizm sahəsində marağı çoxdur. Turist axını həmki rayonlara daha çox gəlir. Mən bizim öz rayonumuzun, Culfa rayonunun Ləkətağ kəndinin oralardan heç də kəsir bir yer görmədim. Bu məndə bir maraq doğurdu və 2016-cı ildə demək öz həyatımdə bir ev inşa elədim. Bu evi 2019-cu ildə başa vurdum, tamamladım. Ondan sonra bunu demək turistlərin ixtiyarına verdim. Doğrusu həminki Ərəfədən amma evi inşa elədiyim zaman qohumlar, mənim tanıdığım adamlar hamısı mənə irad bildirirdilər ki, Ləkətağ dağın kəlləsindədir, bura kimdir gələn. Amma mən Naxçıvan Muxtar Respublikasında gedən bu sosial yönümlü işlərin asfalt yollarımızın çəkilməsi, yeni yaşayış obyektlərinin, dövlət binalarının tikilməsi kəndimizi daha da gözəlləşdirmişdi və inanırdım ki, bu cəmaatın marağına səbəb olacaq. Həqiqətən də demək bunu biz bir neçə dəfə reklam elədikdən sonra demək həftə gün ərzində 1 dollar pul xərcləməni 5 gün 5 dollara mən demək olar ki, Naxçıvanda o 5 gün ərzində 10 min izləyicinin demək bəyənməsini gördüm. Və bu məni daha da ruhlandırdı. Burada aslında bir isti düşəndə elə fikirləşirdim ki, harada istirahat eləyək, nə cür balalarımı, nəvələrimi elə burada danışırdı. Bu da bu oğlumdur, Xalikdir, o da Sofiya balı nəvamdır. Hamımız bir yerdə fikirləri hara gedək. Naxçıvan televiziyasına biz həmişə baxırıq da. Baxdığımda buranın bir reklamını gördük. Nəvələrimi, gəlinimi, oğlumu dedim ki, gəlin qəşək istirahat yeri tapmışıq. Gələndən də çox gözəl, çox rahat. Açığı biraz təvəccühdən uzaq olmasın. Çox yerdə istirahat sədə eləmişik. Azərbaycan rayonlarında, Türkiyədə də. Ancaq həddindən artıq bizə bura çox xoş gəldi. Ən üstünlüyü də bu çay axır, çayın qırağında. Adam insanın beynini düzəlir. Ayda buranın özümüz oxuyuqa bir çaynıqda buranın təbii müalicə vuxtları ilə gelirsən hamımız. Uşaqlara deyirəm ki, gələn hərəc, deyir baba biz həmişə də gələcəyik bura. Qaz oxudur, yarpız oxudur, damlıydı, kəhli oxudur. Bu dağları biz çəkib görərsiniz ki, möcüzədir. Allah da Allah bu Naxçıvana bunu bəhr eləyib. Babayev Xalik Rövşənoğlu. Mən Bakıda işləyirəm, gəlmişdim elə rayona, atamın yanına. Elə ata da məsləhət görür ki, gedək biraz bir istirahat eləyək. Mən əvvəl bura uşaq vaxtı bir dəfə toya gəlmişdim, onda belə deyildi buralar. Burada ucu dəyişikliklər olub, yeni yerlər tikilib, gözəldir çayın kənarında, havası sərindir, yaxşı istirahat eləyirik. Və əvvəl belə deyildi, indi ta qapıya kimi asfalt çəkilib, heç bir şey problem olmadan, daşa dağa düşmədən. Da bu qapıya kimi, girişə kimi asfaltdan rahat gəldi, gözəldir. İndi havası gözəl, çayı, suyu, nə lazımdır bizə? Oturmuşuq, rahat. Ev çox gözəl, yaxşı qruplar, səlqəli, tərtəmizdir. Əsas insan nə axtar bura, təmizlik olsun, səlqəli olsun, bir ikisi də var. Buradan başqa haralara getməyə planlayırsınız? Biz şəhərə qayıdacaq, oradan bəlkə bir Şükür kəndinə getdik, yaxşı da ora. Ordubad rayonuna bir gəzməyi planlayırıq. Orada da gözəl şərait var deyilənə görə. Gəlib görəcəyik de inşallah. Ləkətağ kəndində diqqət çəkən məqamlardan biri də burada istirahat mərkəzinin fəaliyyət göstərməsidir. Dağ havası ailəvi istirahat mərkəzi ötən ildən qonaqlarını qarşılayır. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri cənab
Vastavovun demək turizmi yaradılması barəsində sərəncamını gördüm. Bu sərəncamı görəndən sonra mən elə bildim ki, bu sırf bizim kimi adamlara aiddir. Sahibkarlığa yardım fonduna mənə 40 min manat kredit ayırdılar ki, bu kreditdə ayrılması belə deyim ki, həqiqətən məni daha da ruhlandırdı və mən bu böyük həvəslə bu işlə məşğul olmağa başladım ki, indi bugünkü dövrdə keçən il demək avqust ayından biz fəaliyyətə başlamışıq qısa müddət ərzində. Keçən il may ayının demək 20-sində biz burada ilk demək qazıntı işlərinə başlamışdıq. Ondan sonra avqust ayına kimi hardasa 7-8 dənə besitkalarımızı hazırlamışdıq. Bundan sonra demək bu çardaqlar hazır olundan sonra qış üçün tikililər nəzərdə tutmuşuq. İndi hal-hazırda 2 dənə mətbəximiz çay, həm də yemək üçün mətbəxlərimiz ayırmışıq. Turistlərin qalması üçün kateslər inşa eləyəcəyik, Allah qismət eləsə. Bundan əlavə daha bir neçə demək bizim planlarımız var ki, burada dağlara turlar təşkil eləyək, gələn turistlərimizə atla dağa çıxmaq təklif verib, bizim verdiyimiz İqtisadiyyat Nazirliyinin layihənin tərkibinə salmışıq ki, daha maraqlı olsun, daha cəzb edici olsun. Burada olan çay balıqları da turistlərin, gələn turistlərin diqqətini cəlb edir və biz də bunun demək qanun çərçivəsində qarmaqla demək turistlərin balıq ovlamasına şərait yaradacaq. Hal-hazırda bizdə 9 nəfər işçimiz var. Bu 9 nəfər işçi gündəlik bunların əmək haqqısı ödənilir. Demək, bizim belə deyək ki, qazancımız var ki, biz bunlara işçiləri işlədirik, həm də bundan sonra da daha da genişləndirmək istəyirik, personal xidmətini artırmaq istəyirik. Məncə, çox gəlirli bir sahədir. Dünyanın, bilirik də, bəzi ölkələri ki var, sırf dövlətin büdcəsi turizmə hesabına təmin olunur. Bizim həminki dövlətlərdə məncə heç bir belə geriləmiz yoxdur. Azərbaycan tarixi abidələrinin demək olar ki, Naxçıvanda yetərincəndir. Əlincə qalasının bərpa olunması, ondan sonra Naxçıvandakı digər tarixi abidələrimizin və bizim bu kəndin aşağısında 17-ci əsrə aid körpü vardı, o körpü uçub dağılırdı. İndi gələn turistlərin, məsəl üçün, çox marağına səbəb olubdur. Nə vaxt baxırıq, sosial şəbəkələrdə baxırıq ki, həmki o daş körpü dediyimiz körpüdə müxtəlif şəkillər paylaşılır. Bu, demək, turistlərin daha çox Naxçıvana, Naxçıvan Respublikasına gəlişini sürətləndirəcək. Hüseynov Elvira, Zulfarayın Çırna kəndindən, amma Zulfanın özündə yaşayıram. Çırna kəndi olmağa baxmayaraq, hələ çılışlığa gələ bilmirdik. İstəyirdik ki, yay tətilimizi yaxşı, gözəl, maraqlı bir yadda qalan gün kimi keçirdək. 15 nəfər qrup yoldaşlarımızın bir yerdə buranı gəlməyə qərar aldıq. Həqiqətən də gəlməyimizə dəydi, çünki çox gözəl, çox qəşəy, təmiz havası, çayın səsi insanı ən azından biraz sakitləşdirir. Ən çox körpünün üstündə oturacaqlar qoyublar, ayaq altında su gedir, çox xoşuma gəldi, maraqlıdır. Mən Qurbanlı Türkay, eyni də mən də tibb kollecinin tələbəsiyəm, şəhərdə yaşayıram. Amma hələ ki şəhərdə yaşamağıma baxmayaraq, bundan ikinci dəfədir Zulfar rayonuna gəlirəm, ancaq Ləkədağa gəlmək qismət olmamışdı. Bu gün qrup yoldaşlarımızla birlikdə bura gəlməyi nəzərdə aldıq və yaxşıdakı gəldik. Çox gözəl təbiəti, havası, çox qəşəkdir. İnşallah gələcəkdə yenə də qrup yoldaşlarımızla bir yerdə Naxçıvanın bir çox gözəl yerinə səyahət edərik. Yəni burdan səyahət həvəskarlarına deyə bilərəm ki, mütləq amma mütləq, yəni bura gəlsinlər, cidden çox gözəl yerdir. İnsan gəlməyinə peşman olmaz. Mən Hüseynova Türkayın Əsəvər qızı. Zulfar rayonunda Zəşən orta məktəbinin reis informatika müəlliməsiyəm. İstirahat günlərimizi belə gözəl məkanlarda keçirtməyimizi mən uşaqlara məsləhət bilmişəm, yəni gəlmişik. Çox gözəl yerdir, çox qəşənç yerdir. Rayonumuzda belə bir yerlərin olmağı, respublikamızda belə bir istirahat yerlərinin olmağı əlbəttə həm bizim xeyrimizə, həm turizmimizin xeyrinə çox böyük əhəmiyyət, çox böyük töhfələr verir. Buranın da özündə məxsus çox xüsusi gözəlliyi vardı. Ən çox xoşumuza gələn gözəlliyi ondan ibarət oldu ki, yaşıllıqlar qoynunda axan su, çay, çayın səsi və bunların arasında cıvıldaşan quşların səsi. Çox gözəl istirahat məkanında, belə deyək. Həqiqətən insan ruhunun dincəlməyinə birə-bir nömrə deyərəm ki, istirahat məkanlarından biridir.
Bundan başqa rayonumuzda belə bir yerlərin daha da artmağının tərəfdarı olaram. İstəyirəm belə yerlərimiz çox olsun. Məsələn, məhz Naxçıvandan o bir rayonlara niyə gedir istirahətə? Gözəl diyarımız, gözəl məmləkətimizin gözəl istirahət zonaları, gözəl istirahət yerləri ola-ola. Pəzməli şəlaləsinə getmişdik, Ordubadda. Çox gözəl idi, həqiqətən. Sonra Xançınarda təzəhlərdə olmuşduq, çox gözəldi orada. Hə, istər məkan cəhətdən, istər istirahət baxımından çox gözəl, əsl istirahət məkanlarından biridir orada. Dübənidə olmuşduq bu yaxınlarda, Batabadda. Sonra Rüstəm meşəsi çox gözəl idi. Mən elə təsəvvür eləməzdim ki, yəni Naxçıvanımızda, Muxtar Respublikamızda belə gözəl yerlər var. İstirahət mərkəzi Əlincə çayın sahilində yerləşir. Burada müxtəlif ölçülü 6 ədəd söhbətgah mövcuddur. Milli mətbəxin ləziz təamlarını dadmaq istəyənlər üçün bu istirahət mərkəzi ideal ünvandır. Çayın səsi, dağın havası və bu ləziz yeməklər istirahəti daha da yadda qalan edir. Şürov daşqın Sabir oldu. Əslən, Babəşəhərin Azərbaycanlıdanım. Buranın yanı tək onun üçün belə deyim də, seçmişik ki, bura havası, yaşıllığı, aran rayonlarımızda bildiyiniz kimi biraz təbiətimiz soluqdur. Biraz bura oradan daha əlverişli, daha yaxşıdır istirahət üçün. Həm də xidmət də yaxşıdır burada. Yəni, özümüz də yəqin ki, dadına baxsaz mürəbbənin, çayın. Onda görərsiniz ki, buranı seçmək çox yaxşı bir fikir olar ki, buranı seçəsiniz. Buradan başqa Naxçıvanın Batabat tərəfdə olmuşuq. Yəni, seçilib sayılan yerlərimizdən biri. Ordubadda, Dübəndə olsun, Xançınar olsun. Yaxşıdır, oralar da. Çünki bu son illərdə, belə deyim də, Naxçıvan Muxtar Respublikasında ən çox belə istirahət mərkəzləri belə yerlərdə, dağ ətəyi, dağ rayonlarında, bu da daha yaxşıdır. Məktəblər bağlanıb, tətil günləridir. Biz də müəllimlər çalışırıq ki, yüksək enerji ilə, yüksək ruh yüksəkliyi ilə məktəblər açılana qədər özümüzü toparlayaq. Naxçıvanımız doğrudan da gözəldir. Ümumiyyətlə, Azərbaycanımız gözəldir. Naxçıvan da Azərbaycanın gözəl güşələrindən biridir. Doğrudan da Naxçıvanda gəzməli, görməli hələ nə qədər yerlər var, nə qədər gözəl işlər yaradılır, nə qədər gözəl təbiətimiz var. Əsrarəngiz gözəlliyi ilə seçilir bizim Naxçıvan təbiəti. Yaradılan istirahət güşəsi bizim çox xoşumuza gəlir. Buranın təbiəti, yaşıllığı, gözəl çayı, Naxçıvanda nə qədər bulaqlar var, nə qədər zənginliklər var, nə qədər gözəl təbii bitkilər var. Biz bir neçə gün bundan öncə Batabat yaylağında olduq. Orada yaradılan təmizlik, ekologiya, həqiqi mənada bizə çox ruh verdi. Bizim çox zövqümüzü oxşadı. Mən Həziyev adamla, mən tətil, yay tətilimi keçirmək üçün Ləçətax kəndinə gəlmişik. Buranın havası, sərinliyi çox gözəldir. Biz həftə sonları valideynlərimlə birlikdə buraya gəlirik. Bu gün də buranın havasına, sərinliyinə və suyuna baxmaq üçün buranı seyr eləməyə gəlmişik.